Mamma, mən babamın adı nə idi? Mən də gələk deyimi, elə söz deyim. Qoyumu yerə soxum, baba da adını bilmirsən. Niyə Bilmirəm, ölüb yadımdan boğazını çıxır, yeki ağda çatsan? qəbirlərin səhv salıram. Gedib ağlayıram, yadıma düşür ki, başqa adam imiş. Uşaqlar, beş kız koymuşuz, Həsən, cəhənnəm. sağ ol. Arada görsünüz bir şey at. Sən ağlamsan Yok yok, qəbir üstə gedəndə ağlayıram, fotosessiya eləyirəm, şəkil az. çəkdirirəm. Yenə sən ölmənin indiyənəcən qəbirstanlığa gitmişəm. Ben bütün günü kabristanlıkta olurum. He. Tufan sağ ol. He? Ben bütün günü kabristanlıkta olurum da iyi. Hadi baksana. Burada ne varsın ha? Bileyim kalmayıp da hiç kim bilir. Hamsi orada oturup. Bütün. Allah hamsına rahmet eylesin. Amin amin. Allah helalinize rahmet eylesin. Ne gayrı. Ben de hayatım bile getir. Öyle sen de yatın benim kimi kalma kaldı dersin. Bəli, bəli, düzdür. Az. Ha. Hacar xanımı WhatsApp'da da yığmadım, açmadı. Sen yığ gör açar. Şimdi Yine yığım. məhəbbət. Yine məhəbbət.